Səndə Səxavət Məmmədovun səsi indi də qulağımızdadır. İndi də onu sevə-sevə dinləyirik. Həqiqətən də bu sevindirici bir haldır. O qədər sənətini sevdi, o qədər ölkəsinə bağlı oldu. Səsi ilə bugünkü tamaşaçıların da diqqətini cəlb edə bilir. Və biz də onu xatırlayırıq. İnsan istəyir ki, sussun, Səxavət Məmmədovun səsi danışsın həqiqətən də. O vətənə bağlılıqdan, o ali hisslərdən, ilvi hisslərdən danışsın. Çox tez ayrıldı aramızdan, amma oxuduqları, yaratdıqları bugün də yaşayır. Bugün də onun o həzin səsi ilə, əvəz olunmaz səsi ilə tamaşaçı dinləyici onu öz ürəyində qoruyub saxlayır. Əziz dostlar, Firuz Səxavət bizlə bərabərdir. Respublikanın əməkdar artisti, eyni zamanda bilirsiniz ki, Səxavət Məmmədovun dəyərli qardaşı. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Sağ olun, sabahınız xeyir olsun. Təşəkkür edirəm dəvətinizə görə. Biz təşəkkür edirik ki, bizlə bərabərsiniz. Var olun, Allah köməyiniz olsun. Bəli, bugünləri Səxavətin doğum günüdür, bilirsiniz. Allah bütün keçən sənətkarlarımıza rəhmət eləsin. Təbii ki, Səxavətdən onun içində. Siz düz qeyd elədiniz. Həqiqətən, Səxavət 91-ci ildən, yəni bilirsiniz ki, yəni dünyasını dəyişib. Amma, valla, bugün hiss olunmur onun dünyadan yetməyi. O qədər sevilir, o qədər həm səsi ilə, həm insanların arasında qoyduğu o insani keyfiyyətlərindən, mən yenə deyirəm də, mən hiss eləmirəm ki, o insan həyatda yoxdur. Çox gənc yaşında əslində tanındı, sevildi. Yəni, o yaşında da insanların qəlbinə girmək üzvü bilsiniz. Çox müdürüklük var idi o insanda, hər sahədə. Firuz müəllim, əlbəttə ki, doğma Qarabağımız işğaldan azad olundu, illər ərzində o həsrətlə yaşadıq, amma sizin ailədə olan həsrət məncə bir başqa idi. Çünki sizin ailədə elə bir incəsənət nümayəndəsi ki, o Qarabağın həsrəti bir başqa idi sizdə. İstərdim ki, bax, o ali hisslərdən danışasınız. Bilirsiniz, Səxavət həqiqətən də o vaxtı bu hadisələr olanda, Səxavət onda 91-ci ildə, yəni Qarabağda bu hadisələrin alovlanmış bir vaxtı idi. Yəni hamı, belə deyək də, özünü müdafiə dəstələr falan belə qoruyurdular kəndi rayonu. Səxavət də bir sənətkar olaraq həmi vətənlə həqiqətən, həmi də çox bir vətənpərvər, belə deyək ki, bir insan idi Səxavət. Ona görə o vaxtı da, yenə deyirəm ki, kənddə o vətənimizi qoruyan insanlara, iqidlərlə daima təmas deyirdi. Onlara silahdan, sursatdan nə bazarı çeliyirdi. Yəni, bunu bilirlər, insanlar da bilir. Yəni, o vaxtı görənlərin hamısı danışır. Yəni, o qədər bağlı idi ki, düzdür, o vaxtı o Səxavət artıq dünyasını dəyişəndə torpaqlarımız işğal olmamışdı. Yəni, o qədər həssas idi ki, mən deyirəm, bəlkə də o onu görsəydi, ürək də partlayardı. O qədər həssas bir insanın. 91-ci ildə rəhmətə gedəndən sonra 92-ci ildə bizim kəndimiz işğal oldu və o vaxtı da bilirsiniz də, yəni ölkədə biraz qarışıqlıq idi filan, heç kimə müraciət edə bilmədi ki, yəni Səxavət kimi sənətkar, əslində onu biz burada çox istəyərdik ki, yəni belə də dəfini burada eləyək, amma yenə deyirəm ki, vəziyyət çox pis idi, həm də o vətənə, kəndə, obaya bağlı olduğuna görə də atam gəl məsələtləşdi ki, aparaq kəndə. Kənddə də yenə deyirəm, heç kimin ağına gəlmədi ki, yəni belə işğal olunan, bu qədərlə vaxt keçər falan. Ona görə yəni orada düz deyirsiniz, bizim çox ürəyimizdə, sonradan işğal olandan sonra biz çox peşman olduq ki, yəni kaş belə olmayaydı, amma yenə deyirəm, biz hadisələri görə bilmirdi yaxı. Yəni, amma şükürlər olsun bu günə, bəli. Amma son hadisələr indi azaddır. Bütün Qarabağımız azaddır. Qarabağımız azaddır. Ona görə yəni biz çox... Mən hərdən deyirəm ki, Aynur xanım, düşünürəm ki, Səxavət hətta bizdən etibarlı çıxdı. O heç 30 ildə tərk eləmədi olanı. Yəni, insan düşünəndə bir az, həqiqətən deyirsən ki, heç... Mənim içində bir hissi var idi ki, mən inanırdım ki, o torpaqlar alınacaq. Çünki düzdür, həmi ölkədə gedən ümumiyyətcə hadisələr, bizim Allah bütün şəhidlərimizə qəlbən rəhmət eləsin. Ali baş komandarımızın Allah canını sağ eləsin. Onunla partiya siyasət həqiqətən də bizə ümid verirdi ki, biz torpağımıza qayıdacaq. Həm də Səxavətin məzarının orada olmasına da içimdə bir hiss var idi ki, yəni o qədərinə elə bir insan, elə bir sənətkar, nə bilim, vətənlə bağlı, o orada qala bilməz. O azad olunacaq. Yəni bu gün də biz ona şükürlər eləyirik. Və getdik də təbii ki, ziyarət elədik, yəni bütün şəhidlərimizlə bağlı Səxavət də ziyarət elədik və bu günümüzdə yenə deyirəm, tək Avdal Gülahbi yoxu, bütün Qarabağımız azad olub. Ruhumuz azad olub. Ruhumuz azad olub, insanlarımızın ruhu, qəlbi azad olub. Ona görə biz yenə deyirəm ki, bugünə biz şükür eləməliyik və inşallah da bizim xalqımız ilindən sonra belə bir şeylər görməz Allahın köməyinə.
Səxavət müəllimin yaradıcılığı da elə Qarabağla bağlı idi. Hər zaman Qarabağ deyirdi, Qarabağ instrumental ansamblı bunun bariz nümunəsidir. Və bundan sonra da onun adının yaşadılmasının əsas missiyasını hər zaman sizdən gözlər. Təbii ki, xalq olaraq da xatırlanır, yaşayır. Amma əsas missiya olaraq sizdən gözlər. Hər hansı bir planınız varmı? Çünki Qarabağımız azaddır, indi orada mədəniyyət sahəsində də böyük işlər görülür. Qarabağla arzularınız. Gözəl sualdır, bəli. Mən yəni bir də ora qayıt ki, bəli, o vaxtı hadisələr başlarında Səxavət Qarabağ ansamblı yaratdı. Və onunla neçə ölkələrimizə gedirdi Qarabağ ansamblı. Yəni onun özü də bir nətər deyim, bir iş idi ki, təbliğat idi. Hə, təbliğat idi ki, bəli. Qarabağ yəni bizimdir ki, biz özümüz bir sənətkar olaraq ansambl var. Yəni və ondan sonra da o dünyası dəyişəndən sonra bəli. Onun dostlarının təkidi ilə mən onun adını Səxavət Feri Səxavət kimi götürdüm və biz onu davam elətdirdik. Düzdür, mən də yəni Allahdan məndə nə qədər ömür varsa təbii ki mən onu yaşadacağam, çalışacağam ki bu yoluna gedək. Və bu günləri mən deyim ki, Qarabağ, deyirsiniz Qarabağda planlar, bəli. Mən özüm bugün Qarabağ, Ağdamda bizim çox bir gözəl bir Ağdam Musiqi Kolleci var. Mən qayıtmışam oraya, bir oranın bir rektoru kimi mən oraya təyinləyiblər. Nə gözəl, bəli, orada bir çalışacağıq ki, bizim milli musiqimiz, yəni Azərbaycan musiqimiz təbii ki, yəni orada daim Qarabağ deyəndə musiqi Qarabağın beşiyi var. Əlbəttə. Amma bu 30 ildəki o işğalda olan o bizim Qarabağ musiqiçilərimizə çox böyük təsir eləmişdir. Yəni inşallah bu gün onlar da ruhlanıb. Elə hamımız ruhlanmışıq və orada yeni bir nəfəs, yeni bir avaz etməyə çalışacağıq. Yeni səslər, istedadlar, siz kəşf edəcəksiniz. Sualın cavabı Firuz müəllimin özündə idi. Nə baxımdan? Çünki Firuz müəllimin pedaqoji fəaliyyəti neçə tələbəsi, Azərbaycan muğamını, Azərbaycan musiqisini yaşatmaq missiyasını əslində elə bu istiqamətdə davam etdirir. Siz məncə bu da elə bir töhfədir. Bu da elə onun adının yaşaması deməkdir. Bəli, bəli, bəli. Sənət yaşayır. İnşallah sənət yaşayır. Bəli, mən inanıram ki İndən sonra musiqiçilərimiz də daha ruhla, daha həvəslə, yəni orada yaşayıb yaradacaqlar. Mən inanıram ki, yenə deyirəm, Qarabağımız yenə əvvəlki Qarabağ günlərinə qayıdacaq. Özmən, Səxavət müəllim nadidə sənətkarlardan, nadidə səs sahiblərindən biriydi. Hətta şahidlər deyirlər ki, məclislərdə 8-10 saat yorulmadan oxuyardı. Onun sənətinə şahid olanlar, onun oxumağına şahid olanlar, biz dedik ki, o dəyərli missiyanı bugün siz davam elətdirirsiniz və Səxavət Məmmədovun 70 illik yubiley tədbiri keçiriləcək ayın 25-də. Bəli, bəli. Mən həqiqətən də bayaq qeyd edirdim, bizim Azərbaycanda çox gözəl, çox unudulma sənətkarlar olub və olacaqlar. Çünki bizim xalqımızın, siz ümumiyyətcə, istedadlı xalqdır. Elə o Qarabağ torpağı, Qarabağ torpağı yetişir, həmişə də yetişəcək. Amma Səxavət, həqiqətən də Səxavət kimi sənətkarlar nadir olur. Səsi ilə, siz deyirsiniz, Səxavətin səsi haradan gəlsə, bütün insanlar deyib Səxavətdir. Və burada bir insani keyfiyyət də var da, Səxavətdə o bağlı idi deyən ikisi bir-birinə, o daha çox sevilirdi. O daha çox sevilirdi. Yəni, onu mən demirəm, indi biraz təvazükarlıqdan uzaq olsun, mən qardaşam təbii ki, amma sənətkarlar, insanlar, valla onun haqqında elə danışırlar, mən onu görmüşəm indi. Amma adama həm də xoş gəlir ki, nə yaxşı Səxavət bizim qardaşımızdır, nə yaxşı o bizim ailəmizdəndir. Yəni, ondan biz həmişə fəxr edirik, həmişə edirik. Və bəli, bugün 23-dür, əslində bugün olmalıdır. Bir balaca vaxta görə biz onu 25-i Azərbaycan Dövlət Filarmoniyasında keçirəcəyik. İnşallah dəvətlisiniz, gələ bilərsiniz. Təşəkkür edirik. Çox sevə-sevə, bir yaxşı, inşallah bir yüksək səviyyədə gecə keçirəcəyik, Allah qoysa. Yəni, hər tərəf çəkiliş də olacaq, sənətkarlarımız da iştirak edəcək. Səxavətin özü, belə deyək, lint yazıları da orada gedəcək. Və onun haqqında indiyələ gələn yaxşı sözlər bizim ziyalı insanlarımız ki var, onlardan da orada belə monitorlarda gedəcək. Firuz müəllim, buyur, Aynə. Bir gün hamımız bu dünyadan köçəcəyik, amma 37 il yaşayasan, cəmi 37 il yaşayasan, özündən sonra bu boyda iz qoyasan, bu boyda sənət qoyasan, yaradcılıq qoyasan və illərin keçməyini doğrudan da sizin sözünüzə qüvvət insan hiss eləmir. Yəni, həqiqətən mi bugünə qədər o bizim aramızda yoxdur? Öz səsi ilə, ifası ilə, yaradcılığı ilə bizim ürəyimizdə yaşayır. Həqiqətən də Səxavət elə bir 80-90 yaşında yaşayan bir sənətkarın missiyasını yerinə yetirib. Mən deyərdim ondan da artıq. Eynən. Bəli, bu günlərdə yəni
yaşayır. Mən inanıram ki, Azərbaycan xalqı, Azərbaycan milli musiqisi nə qədər var səhvət yaşayacaq. Mütləq. Firuz müəllim, siz onun yaradıcılığını, ümumiyyətlə sənətinin davamçısı hesabı olunursunuz və bu baxımdan sizin üzərinizə iki qat bir missiya düşür ki, sizin özünüzü də təbii ki, biz qəbul edirik, sevirik, dinləyirik, amma sizi görəndə dərhal biz Səxavət müəllimlə danışırıq. Bu da əlbəttə ki, sizi də sevindirir. Bəs ailə üzvləri arasında var mı yenidən onun sənətini davam etdirən? Bilirik, bu ciddi bir məsuliyyətdir. Ondan sonra, sizdən sonra bu sənəti davam etdirmək var mı? Var, əslində var, qardaş uşaqlar var, bacı uşaqlar var, oxuyurlar. Yəni, hamısı nəsilimizdə bəli, var belə oxuyanlar. Hətta belə deyək, bir xanımların da səsi var, amma onlar oxumurlar. amma bir şey deyim də, demək, biz bayaqdan deyirik, Səxavət həqiqətən də onun səsi, sənəti çox bir başqa bir aləm idi. Ona görə, o deyir, hamımız, onun davamçısı mən özüm olaraq, məsəl üçün, deyirəm. Amma Səxavət elə bir missiya qoyub ki, elə bir iz qoyub ki, yəni insan tərəddüd edir ki, yəni bunun yoluna getmək çox çətindir. Həm məsuliyyətdə deyil, həm çətindir. Ona görə mən yenə deyirəm, Səxavət tək gəldi, yetdi. Allah ona qəni qəni rəhmət eləsin. Biz nə bacarırıqsa onu eləyirik. Ruhu şad olsun. Bacardığımızı eləyirik. Amma Ruhu şad olsun. Səxavət gəldi, yetdi. Əlbəttə ki. Allahını, həvəz olunmaz insanlar. Həvəz olunmaz bir sənətkar insan. Yenə deyirəm, onun, o elə insan idi ki, mən bir söz deyim, Aynur xanım, istəyir xaricdə olsun, istəyir burada olsun. Hara gedirdi, onu necə çox istəyirdilər. Başqa millətlər çox istəyirdi. Siz bayaq gözəl söz dediniz. Valla başqa millətlər sənətlə çox istəyirdi. Sənətlə o xasiyyət uzlaşanda doğrudan da o sevgini qazanmaq olur. Gərək xarakteri xüsusiyyətlər də sizə gəlsin. Füz müəllim, sizin öz yaradıcılığınızda nə yeniliklər var? Bildik ki, Ağdamda tələbələr yetişdirəcəksiniz. Başqa hansı yeniliklərlə sizi dinləyənləri sevindirəcəksiniz? Valla biz də yəni sənətkar olaraq ancaq yeni mahnılar yazdırırıq inşallah. Nəmin konsertə hazırlaşırıq. İnşallah yəni milli musiqimizin yolunda nə bacarıqsa eləyəcəyik. Konsertin üstündən belə keçməyin. Harda olacaq, necə olacaq? Mənim elə ən sevdiyim, belə deyək, konsert salonu Azərbaycan Dövlət Filarmoniyası. Filarmoniyamızda. Ora elə konsertçi yaranıb da. Ona görə oranın fikrim var, orada eləyəcəyik Allah qoşaq. Təşəkkür edirik Öz müəllim sizə. Xüsusi təşəkkürümüzü bildiririk ki, bizlə bərabər oldunuz və Səxavət Məmmədovun xatirəsi daim yaşayacaq. Nə xoş ki, bugün elə bu sabah bizlə bərabər oldunuz. Səxavət Məmmədova sizlə bərabər xatırladıq. Onun öz doğma qardaşı ilə bir daha çox sağ olun, təşəkkür edirik sizə və tamaşaçılarla da elə bu yüksək əhval-ruhi ilə sağollaşırıq. Firuz müəllimə təşəkkürlər, can sağlığı, yaradıcılıq uğurları, konsertlərinizdə görüşək, yeniliklərinizdən danışaq. Dəyərli sənətkarımızın isə ruhu şad olsun. Bəli, Azərbaycan elə bir torpaqdır, Qarabağ elə bir torpaqdır ki, o torpaq yetişdirir, yetişdirib yetişdirəcək. Dünyadan köçən sənətkarlarımızın ruhu şad olsun. Onların qoyduğu ənənələr üstündə bugün gənclər yürüyürlər. Böyük addımlarla böyük səhnələrə doğru gedirlər. Hamısına uğurlar arzulayırıq. Bugünü bu qədər. Hələlik.